İki ölkə arasında iqtisadi əməkdaşlığı inkişaf etdirmək və dərinləşdirmək məqsədi ilə Pakistan-Azərbaycan İqtisadi Əməkdaşlıq Palatası yaradılır. Bugün İqtisadi Əməkdaşlıq Palatasının açılış mərasimi keçirilib. Bəs bu palata iki ölkəyə iqtisadi baxımdan nə vəd edir? Sıradakı reportajda. Palatanın əsas məqsədi Pakistan və Azərbaycanı investisiya üçün yaxşı və təhlükəsiz ölkələr kimi tanıtmaqla yanaşı, iki ölkə arasında ticarət və investisiya qoyuluşlarının asanlaşdırılması və genişləndirilməsi, bərabərlik, tərəfdaşlıq və qarşılıqlı hörmət prinsiplərinə əsaslanaraq, dövlətlərarası iqtisadi əlaqələrin və investisiyaların sistematik və davamlı genişləndirilməsinin dəstəklənməsi və təşviq edilməsidir. Bura iki ölkə arasında işgüzar əlaqələrin möhkəmlənməsinə kömək edəcək, yenilikçi düşüncə sahiblərinin təhsilinə və intellektual inkişafına dəstək verilməsi, ortaq iş maraqlarının inkişaf etdirilməsi, eləcə də Pakistan və Azərbaycanın digər ticarət otaqları ilə sıx əməkdaşlığı daxildir. Bu palata ölkələr arasında ticari və investisiya əlaqələrinin stimullaşdırılmasında təbii olaraq öz rolunu oynayacaqdır. Eyni zamanda təsərrüfat subyektlərinin, o cümlədən də kiçik və orta biznes üzrə olan təsərrüfat subyektlərinin qarşılıqlı əlaqələrinin təmin edilməsində müsbət effektlər verəcəkdir. İstər iqtisadi azad zonada olsun, istər işğaldan azad edilmiş ərazilərimizdə olsun ki, Pakistan deməli, təsərrüfat subyektlərinin fəaliyyəti üçün münbit mühitin yaradılması təmin edilsin. Yeni əməkdaşlıq platforması qarşılıqlı şəkildə həm Pakistana, həm də Azərbaycana sərmayələrin cəlb edilməsi, iş adamları arasında təmasların sıxlaşdırılması, birgə iqtisadi layihələrin həyata keçirilməsi üçün imkanların yaradılması baxımından da çox ciddi töhfələr verəcək. Millət vəkili Vüqar Bayramovun sözlərinə görə, Pakistanla Azərbaycan arasında ticarət dövriyyəsinin artırılması əsas prioritetlərdən biridir. Bu kontekstdən İqtisadi Əməkdaşlıq Palatasının yaradılması iki ölkə arasında həm ticarət dövriyyəsinin, həm də qarşılıqlı sərmayə qoyuluşlarının artırılması baxımından vacib hesab olunur. Nəzərə alsaq ki, pandemiyadan əvvəlki ildə Pakistanla Azərbaycan arasında ticarət dövriyyəsi 14 milyon 792 min dollara yaxın idi və praktik olaraq baxmayaraq ki, ticarət dövriyyəsinin həcmi böyük deyil. Amma bununla yanaşı Pakistan və Azərbaycan arasında son illər ticarət dövriyyəsinin dəyişməsinə diqqət yetirsək, iki ölkə arasında ticarət dövriyyəsində kəskin artımlar var. Pakistan işğaldan azad olunmuş ərazilərdə potensial investor ölkələrdən biridir. Bu ölkənin şirkətləri də işğaldan azad olunmuş ərazilərimizə investisiya qoyuluşuna dəvət olunublar. Bu isə ondan xəbər verir ki, ölkələrimiz arasında sərmayə qoyuluşunda yeni imkanlar var. Praktik olaraq İqtisadi Əməkdaşlıq Palatasının yaradılması həm ticari, həm də sərmayə qoyuluşu daxil olmaqla iqtisadi əlaqələrin genişlənməsinə xidmət edəcək. Rahim Əkrəmoğlu, SBS Xəbər. Hazırda